əslən Laçından olan Şahgündüz Cabbarovun 25 illik vətən həsrətinin səsidir. Sokarın Azneft İstehsalat Birliyinin 28 May Neft Qaz Çıxarma İdarəsində qazmaçı işləyən Şahgündüz, torpaqlarımızın işğaldan azad olması əməliyyatlarında iştirak etmək üçün cəbhəyə könüllü yollanıb. Füzuli uğrunda gedən döyüşlərin birində qəhrəmancasına şəhid olub. Daha bir neftçi şəhid Tural Dəmirçiyevdir. Sokarın Təhlükəsizlik İdarəsində çalışan Tural ilk gündən cəbhədə idi və oktyabrın 7-sində Füzuli istiqamətində şəhidlik zirvəsinə yüksəlib. İdarənin digər əməkdaşı 23 yaşlı Səmural Fətəliyev də eyni istiqamətdə oktyabrın 5-ində qəhrəmancasına şəhid olub. Şəhid Ali Həsənli isə 4 il idi ki, Sokarın Təhlükəsizlik İdarəsində çalışırdı. Ailənin tək övladı olmasına baxmayaraq, vətən müharibəsi başlayanda könüllü olaraq döyüşlərə yollanır. Oktyabrın 21-də Cəbrayıl rayonu ərazisində şiddətli döyüşlərin birində şəhid olur. Atəş! Sokarın karbamit zavodunda çalışan Aydın Əliyev Tovuz hadisələrindən sonra hərbi komissarlığa gedərək könüllü kimi qeydiyyatdan keçib. Vətən müharibəsi başlayanda isə döyüşlərə yollanıb. Füzulidən Şuşaya qədər döyüş yolu keçən Aydın noyabrın 7-sində döyüşlərin birində düşmən gülləsinə tuş gələrək ağır yaralanıb. Həkimlərin səyinə baxmayaraq 20 gün komada olan əskəri həyata qaytarmaq mümkün olmayıb. 44 günlük vətən müharibəsində Sokarın 500-ə dəyən əməkdaşı cəbhəyə yollanaraq Azərbaycanın qələbəsinə töhfə verib. Ona yaxın neftçi yaralanıb, böyük bir hissəsi hələ də işğaldan azad olunmuş Qarabağ torpağında vətənin keşiyini çəkir. Sokarın ayrı-ayrı strukturların əməkdaşları vətən müharibəsində iştirak edərək torpaqlarımızın işğalçılardan təmizlənməsində rol oynayıblar. Azərqaz İstehsalat Birliyinin 140-dan çox işçisi döyüşlərə qatılıb. Müharibədə şücaətlə döyüşərək yaralanan Fazil Quliyev Azərqaz İstehsalat Birliyinin Sabunçu rayon xidmət sahəsində satış üzrə qrup rəhbəri işləyib. Çağırışla ordu sıralarına qoşulan mühəndis qardaşı ilə birgə sentyabrın 29-undan döyüş əməliyyatlarında iştirak edib. Füzulinin Əbdürrəhmanı kəndində döyüşlərdə minamyot qəlpəsi ilə yaralanıb. Xidmət etdiyi müddətdə ən yadda qalan isə Azərbaycan əskərinin yüksək əfa ruhiyyəsi və döyüş ruhudur. Düşməndən hərbi qənimətləri götürən bölükdə xidmət edən Qarabağ qazisi ən çox bununla qürur duyur. Deyir ki, zəfər paradında o qənimətləri görmək onun üçün ayrıca qürur və fəxirdir. O dərəcə yüksək səviyyədə əhval-ruhiyyə var idi ki, siz baxırdınız, bəlkə də kanallar görsədir, əsərlər hamısı oxuya-oxuya, oynaya-oynaya hücuma gedirdi və yaxud döyüşə gedirdi, heç bir sifətində qorxu, çəkinmək, durum nə, qaçın, belə şey fikir yox idi. Adi şey kimi, adi minamiyyat gəldi, baxırdım ki, adi bir, elə bir ki, nə, musiqi səsinə qalardı. Yəni, o dərəcə, həqiqətən o dərəcə əhvar ruhiyyə var idi əsgərlərdə. Parada çıxardıq maşından, dediyim ki, ikisini bizim böyrük çıxardıq. Yəni, orada bir kamazdı, bir də Qəzəlis markalı maşında, yəni silahla dolu bizim böyle çıxardı onu. Azərqaz İstehsalat Birliyinin bəzi əməkdaşları bugün də işğaldan azad olmuş torpaqlarda vətənin keşiyini çəkir. Hazırda Qubadlıda xidmət edən Azərqaz əməkdaşı Cəmal Əhədov könüllü kimi ordu sıralarına qoşulub. Vətən müharibəsində iştirak edərək qəhrəmanlıqla döyüşən Cəmal qələbənin qürur və sevincini yaşayır. Böyük vətən müharibəsində iştirak etmişəm. Öz mərd cəsur döyüşçü yoldaşlarımla birlikdə torpaqlarımızın işğaldan azad olunmasında İştirakımla fəxr edirəm. Bu həyatımın ən şərəfli işidir. Mən ailəliyəm. İki övladım var. Bir qız, bir oğlan. Qızımın adı Miray, oğlumun adı isə Mirandır. Qızımın 4 yaşı, oğlumun isə 1 yaşı var. Buradan onları da salamlayıram. Fəxr edə bilərlər ki, ataları öz qardaşları ilə böyük vətən müharibəsində iştirak edib, amansız düşməni məğlub edib. Vətən müharibəsində Azərqaz İstehsalat Birliyinin 4 əməkdaşı qəhrəmancasına şəhid olub. Emir Rüstəmzadə, Nuran Mirzəyev, Nicat Bəxşəliyev və Coşqun Səfərov işğalçılara qarşı döyüşlərdə böyük şücaət göstərərək həlak olublar. Bütün Azərbaycan onları böyük hörmət və qürurla yad edir. Nailə Səhnova, CBC. Döyüşlərdə canlarını fəda etmiş şəhidlərimizə Allahdan rəhmət, ailələrinə və yaxınlarına səbir diləyirəm. Azərbaycan ordusu öz gücünü, qüdrətini Ali Başkomandanın hər an əmrinə hazır olduğunu bir daha dünyaya sübut etdi.